Sizi. Mən Kurikulum Hazırlıq Mərkəzinin kurikulum təlimçisi və rəhbəri Aytəkər Rəsulova sizə bu günlərin ümumi sınaq filimizin izahını vermək istəyirəm. Birinci sualımızda qeyd olunur ki, Gülnar müəllim sinifdə bayrağımızın rənglərini və rənglərin mənalarını əks etdirir. Dövlət kirpimizin, himnimizin sözlərini şagirdlərlə birgə səsləndirir. Onlara hər zaman, hər yerdə hörmət edilməsindən danışır. Burada hansı səriştəni formalaşdırmaq istəyir? Bilirsiniz ki, bizim dəyərlərdən bağlı bir səriştəmiz var idi. Bu da himndən, geribdən, yəni milli rəmzlərdən bağlı olan müəllimlər bizdə milli kimliyin dərki və milli iftixar hissi idi. Növbəti sualımızda Seymur sinifdə yoldaşlarına qarşı aqressiya və əsəb göstərirdi. O müəllim onunla söhbət edir, səncə bu yaxşı davranışdırmı? Qarşı tərəfin nə istədiyini düşünürsənmi? Müəyyən vaxtdan sonra artıq şagird özünü dərk eləyir, özünü başa düşür, özünü təşkil edir və öz-özünü cilollayıb yaxşı uşağa çevrilir. Ondan soruşurlar ki, buna necə nail oldun? Deyir, artıq özüm onlardan empatiya qurdum. Özünü dərk etmək, özünü başa düşmək, özünü anlamaq, metaqognitiv biliklə bağlı olan hər şey müəllimlər bizdə təşkil etməklə bağlıdır. Burada dəyərləndirməklə bağlı heç bir şeyimiz yoxdur, xarakter etməklə bağlı heç nə yoxdur. Müəllim şagirddə sadəcə özünün dəyər hissini formalaşdırır, özünü dərk etdirir, şagird artıq özünü dərk edir, metaqognitiv bilik formalaşır və öz-özünün təşkilatçısı olur. Təşkil etməyə aiddir. Üçüncü sualımız. Müəllim şagirdlərə fövqəladə hadisələr zamanı ilkin yardım göstərin tapşırığını verir. Şagirdlər hansı intellikt tipinə malikdirlər? Nəzəriyyələrdən bağlı sualımıza aiddir. Şagirdlər, deməli, kiməsə ilkin yardım göstərəndə onlar həm göstərir ki, insanın da ünsiyyəti var, əlaqəsi var, şəxslərarası intellekti, həm də bu uşaqlarda bədən kinestetik, çünki orada bir hərəkət var. Demişdik ki, biz deməli ilkin yardım göstərməkdir, cərrahlıq idi, rəqsdir, aktyorluqdur, hərəkətlə bağlı olan hər şey bədən kinestetik intellektə aiddir. Cavabımız C bəndidir. Növbəti sualımıza baxaq. Deyir ki, deməli, Vygotsky nəzəriyyəsinə aiddir. Eyni anda bir neçə intellekt növünün olması. İntellekt növü bizdə Howard Gardnerdən bağlı idi. Onunki deyil. Şagirdlərin səhv etməyə hədəf yolunda bir vasitə kimi baxmalıdırlar. Karl Dweck deyirdi ki, açıq və qapalı üçüncü də uşaqlar səhvdən qorxmalı deyirlər. Karl Dweck aiddir. Zehni inkişafda deyir, ona yoldaşlarla ünsiyyətdən çox düşünməyə nə qədər vaxt ayırmasından asılıdır. Yəni bu bizim Piagetimizə aiddir. Zehni inkişafı mərhələlərinə aiddir. Y bəndində dərsə cəlb olunma deyir, əsas maraq üzərində qurulmalıdır. Burada bir mütənasiblik olmalıdır. Bu bizim öyrənmə şərtlərinlə bağlıdır. D bəndində isə insanın da deyir, diqqət, qavrama kimi mental funksiyaların inkişafına onun sosial mədəni mühiti təsir edir. Bəli, mühit insanda deməli diqqətin, qavramanın, yaddaşın formalaşmasında müəllimlər mühitin rolu var, mühitin insanın formalaşmasında. Vygotsky'yə aid mühit, scaffolding hamısı buradaydı. Növbəti sualımıza baxaq. Ayşə müəllim Həsən Hüseynə sual verir. Səncə siz bir-birinizi yaxşı anlayırsınızmı? Deyir, bu Daniel Golemanın hansına aiddir, hansı mərhələsinə aiddir? Üçüncü bir insan iki nəfər arasında olan məsələni sorğuluyursa demişdik ki, bu münasibətlərin idarə edilməsinə aiddir. Bütün siniflə iş, kollektivlə iş, iki nəfər arasında olanı sorğulamaq münasibətlərin idarə edilməsinə aiddir. Bütün dərslərdə heç kimlə söhbət eləmirdi. Ancaq tək gəzirdi, ünsiyyətdə olmurdu. Sual-cavaba passiv mövqe göstərirdi. Deyir, burada hansı bullying növündən şübhələnmək olar müəllimlər? Yəni tək gəzirsən, heç kim buna yəni ünsiyyət qurmur, heç kim bunu yanına qoymur, heç kim ondan danışmır. Demək, Rana sosial bullying, çoxluğun elədiyimdə çoxluq tərəfindən təklənir. Sosial bullyingə məruz qalır. Yəni qeyri-verbal bullying haqqında bunu düşünmək olmaz. Sadəcə çoxluqdan uzaq qalıbdır. Sosial bullying. Sonra müəllim biologiya dərsində şagirdlərə virusun yayılma sürətindən bağlı, yayılma sürətinin azaldılmasıyla bağlı yol düşünmək tapşırır. Artıq uşaq özü düşünür, özü kəşf edir, özü qurur. Virusu görürsən sürətini necə azaltmaq olar? Bax müəllimlər bunu hansısa bir faktdan, kitabdan istifadə eləsəydi olurdu bizə təhlil. Amma bu özü bunu düşünür. Özü bunu yayaqda dəyərləndirmə olardı ki, öz sözünlə deyir. Amma o da özü yeni bir yol yaratmalıdır. Təbii ki, müəllimlər bu bizim yaratmaq mərhələmizə aiddir. Olmayan bir şeyi şagird ərsəyə gətirəcək. Növbəti mərhələmizə baxırıq. Deyir ki, müəllim situasiyalarda çıxış yolları tapmaq. Müəyyən situasiyalarda çıxış yolları tapmaq. Yer gəlmişkən müəllimlər bu sualın cavabını mən burada səhv işarə eləmişəm. Mexanik olaraq səhv gedib. İndi o mən sizə deyəcəm. Müəyyən situasiyada çıxış yolları tapmaq. Onları təhlil eləmək. Səmərəli həll yollarının tapılması. Qərar qəbul etmək. Tənqidi və məntiqi təfəkkürün inkişafı. Özünə inam stimullaşdırma.
əlaqələri yaxşılaşdırmaq, şəxsi ifadə tərzi, müstəqil düşüncə hansı iş sonunda formalaşır? Müəllimlər, bu bizim baxın, şəxsi ifadə tərzi. Desəydik ki, nitq natiqlik deyərdik ki, hə, bu cəmaət üçün deyir də, bu nitq natiqliyi ılğaq açmalısan ki, hamısı da heyran qalsın. Nitq natiqliyi varsa, müəllimlər debatdır. Amma şəxsi ifadə tərzi özünə məxsus formada bunu deyir. İkinci, özünə inam bizdə hansı iş sonundaydı ancaq? Təbii ki, beyin həmləsində idi müəllimlər. Düzgün cavabımız burada bizim beyin həmləsidir. Aydındır. C bəndidir düzgün cavabımız. Növbəti sualımızda isə belədir ki, düzəldək. Elə sualları məhz bu tipdə izah verməyimin səbəbi isə bəzən, yəni biz də robot deyilik, hər hansı bir səhvimiz olduqda tez bir zamanda elə bu da düzəltməkdir. Müəyyən bir situasiyalarda çıxış, bunu işlədik, əla. Deyir ki, növbəti suala baxaq. Hə, kimi dərsində müəllim şagirdlərə 30 suallıq test tapşırığı verir. Situasiya tipli açıq suallarda müəllim tələb eləyir ki, sualın yolunu aydın şəkildə yazın. Tarixlə bağlı suallar şagirdlərdən biri məsələn həll eləyəndə rəqəmi yerinə qoyub hesablayır. Müəllim bu zaman görür ki, tezsiz yoxlayan zaman görür ki, şagirdlərin çoxu bundan istifadə edir. Çoxu. Demək bir şagird eləsə deyərdik ki, hə, bunun öz yolu var. Amma çoxu bundan istifadə edirsə, demək uşaqlar bunun əsl yolunu bilmir. Yazığın təlli yolunu bilmir ki, bunu eləyir. Müəllim artıq nə edir? Bu cavabı səhv götürür və öz planını dəyişir. Şagirdlərə bir də bununla bağlı dərs planı hazırlayır. Müəllim şagirdlərin çoxunun nə isə anlamadığını görür. Planını pozur. Yenidən bir də bununla bağlı izah verir. Plan hazırlayırsa, bu bizim inkişaf yönümlülüyümüzə aid idi. Bu boyda böyük sualımızın müəllimlər cavabı inkişaf yönümlülük prinsipidir. Aydındır. Şagirdlərə səhvini izah eləmək, nə isə bilməyəndə planını pozmaq. Aydındırmı? Uşaqların çoxu dərsi qavraya bilməyibsə, demək müəllim dərsi tam keçməyib. Amma müəllim bununla bağlı artıq plan qurursa, bir də dəyişirsə ki, qoy mən bunu bir də izah eləyim. Artıq o tamlıq pozulsa da müəllim orada inkişaf yönümlülüyü yerinə yetirirdi. Keçirəm növbəti sualımıza. Tələffüz zamanı iki şagird bir-birini itələyir, hətta vurmaqla nəticələnən münaqişə yaşayırlar. Müəllimin müdaxiləsinə və intizam tədbirinə baxmayaraq, aqressiv davranışlar artmağa davam edir. Nəticədə artmağa davam etdiyindən müəllim hər iki şagirdlə fərdi söhbət aparır. Aydın olur ki, onlara sinifdə bir-birinə hörmət, nüfuz sahibi olmaq üçün güclərini bir-birinə göstərirlər, özlərini sübut etməyə çalışırlar. Sosial intizam modelinə görə doğru fikir hansıdır? Müəllimlər, yəni şagirdlər nəysə sübut eləməyə çalışırlar. Görək bunlarda hansı doğru fikirlər var sosial intizam modeli. Bilirsiniz ki, sosial intizam modelində bizdə həm şagirdin hər hansı bir yanlış davranışı var idi, həm də bununla bağlı müəllimin görəcəyi tədbirlərlə bağlı bir cədvəlimiz var idi. İndi birinci həll yolunda deyir ki, şagirdlərin davranışından onların özlərini bacarıqlı hiss etməklərinə aid ehtiyaclarının olduğunu görmək olar. Bəli, deyirdik ki, şagirdlər hər hansı bir aqressiv davranış göstərirlərsə, yəni onların görülməyə ehtiyacı var. İstəyirlər ki, onları kimsə görsün, kimsə onlara fikir versin, kimsə onlarda nəsə bir şeyi alqışlasın ki, bunda bu var. Deyir, şagirdlərin intellektindən münasibətində nəsə bir şeyi müsbətə doğru dəyişmək üçün onlarda daxili nəzarət güclərini səhvlərindən nəticə çıxartmağa yönəltmək olar. Düzgün müəllimlər. Yəni biz şagirdlərə deyirik ki, özünü dərk eləyin, özünü başa düşün, ətrafınıza özünüzə baxın, görək, ətrafa siz nə qədər ziyan verirsiniz. Bir öz etdiklərinizin nəticə çıxardın, düzgündür. Şagirdlərin güc ehtiyacını tənzimləmək üçün onların müsbət davranışlarına istinad edib doğru tərif vermək. Şagird tərifləyir ki, siz bunu düzgün eləyirsiniz. Heç bir şagird yaxşı işində belə tərifləmək olmaz ki, rəqabət yaranmasın. Sadəcə şagirdə təşrif eləmək lazımdır. Təşrif də bu idi ki, gördüyü hər bir işi, hər bir cəhdini yəni alqışlamaqda, axırda gördüyü mükəmməliyyətçiliyi tərifləmək lazım deyil. O mükəmməliyyətçiliyə doğru gedərkən addımını uşağın alqışlamaq lazımdır. Şagirdlərin davranışına diqqəti minimuma endirmək, problemi aradan qaldırmaq olar. Minimuma endirmək şagirdlərdə axı bu düz göstərdiyi zaman olmurdu. Şagird diqqət cəlb etmək istədiyi zaman olurdu müəllimlər. Düzgün cavabımız A bəndi 1 və 2 olur. Növbəti suala baxaq. Müəllim şagirdlərin əvvəlki biliklərini müəyyənləşdirir, mövzu ilə bağlı yanlış təsəvvürlərini müəyyən eləyir. Yəni ki, bu mərhələnin məqsədini şagirdlərə əvvəlki bilikləri üzə çıxarmaq, marağı stimullaşdırmaq, öyrənmələri istiqamətləşdirmək üçün diaqnostik məlumatların toplanmasıdır. Burada deyir 5Y modelinin hansı mərhələsinə aiddir? Müəllim şagirdin marağını üzə çıxardır, maraqlarını üzə çıxardır, əvvəlki biliklərini üzə çıxardır, uşaqları stimullaşdırır, öyrənmələrini istiqamətləndirir. Hansı 5Y modelinə aiddir əziz müəllimlər? Təbii ki, adından göstərir ki, maraq oyatmağa aiddir. Yəni, maraq oyatmaq üçün uşağı stimullaşdırır. Müəllim dərsin əvvəlində deyir şagirdlərə,
şagirdlərə təbiətdə nadir rast gəlinən bitki və heyvanlara aid şəkillər göstərir. Müşahidə nəticəsində şagirdlər belə bitki və heyvanların məlumatlarını qırmızı kitabda toplandığını görürlər. Müəllim şagirdlərə sual verir. Qoruq və milli parklar nə üçündür? Bunlar bir-birindən nə ilə fərqlənir? Bu ərazilərin yaradılmasında məqsəd nədir? Qoruq və yasaqlıq və milli parklarda qorunan bitkilər haqqında hansı məlumatları verə bilərsiniz? Şagirdlər başlayırlar fəaliyyətə, müəyyən araşdırma eləyirlər, situasiya ilə bağlı model hazırlayırlar, onun xüsusiyyətlərini müəyyənləşdirirlər. Deyir ki, indi burada problem əsaslı öyrənməklə bağlı uşaq nə edəcək? Layihə ilə bağlı nə edir? Sorğu və araşdırma ilə bağlı nə edir? Deyir, burada təqdimat əsasən rəqəmsal platforma üzərində aparılır. Müəllimlər hansında idi ki, bizdə rəqəmsal platforma üzərində aparılırdı? Yuxarıda verilən anlayışın hansı, təlim formasına aid olduğunu tapmalıyıq və həmin təlim formasına aid olan anlayışları seçməliyik müəllimlər. Yaxşımı? Bir də oxuyuram mən sizə bu sualı. Deyir, yəni müəllim uşaqlara nadir göstərilən bitki heyvan şəkli göstərdi. Şəkil göstərmək, videozlar göstərmək bizdə nə üçün idi? Mən demişdim sizə, biologiya dərsində müəllim bunu canlı da gətirirdi. Və cəlb olunma müəllim uşağı cəlb eləyib. Daha müəllim uşaqlara sual qoydu. Cəlb eləyir, yəni yönləndirir, sual qoyur. Sonra şagirdə araşdırma işi veribdi ki, gedin siz bunu özünüz araşdırın. Eləmələr bu bizim nəyimizə aiddir? Sorğu və araşdırmamıza. Artıq biz 1 və 2 ilə bağlı olan hər şeyi atırıq. Mənlə sorğu və araşdırma ilə bağlıdır. Sorğu və araşdırmada bizdə bu rəqəmsal platforma üzərindən deyildi. Şagird fərziyyələri dinləyirdi. Fərziyyələri dinlədikdən sonra resurslardan araşdırma aparırdı. Sonra həmçinin deyir ki, bu modelə əsasən cəlb olunma deyir zəruridir. Bunun üçün müəllim müxtəlif üsuldan istifadə edir. Aydın müəllimlər B və D-dir. C bəndində deyir ki, burada fənarası və fənüstü inteqrasiya əsaslanır. Şagirdlər müəyyən deyir təklif irəli sürürlər. Müəllimlər bu bizim layihə əsaslı öyrənməmizə aiddir. Ən çox ki, öz problemlə bağlı təklifini irəli sürürlər və yaxud da ki, problem əsaslı öyrənməyə aiddir. Burada sorğu ilə bağlı heç nəyimiz yoxdur. Cavabımız olur müəllimlər 3-ə, B və D, C bəndi. Növbəti sual. Şagirdlərə Hacı Qaranı qayğıkeş ailə başçısı kimi hesab etmək olarmı? Bu sual verilir. Şagirdlər əvvəlcə mətni oxuyurlar, sonra mətnə əsasən Hacı Qaranını deyib təhlil edirlər və əsaslandırırlar və buna da yazılı qeyd etməlidirlər. Müəllim də uşaqlara meyar verir. Bir nəticə çıxartmaq, təhlil etmək və əsaslandırmaq. İndi uşaqlar bununla bağlı doğru fikri müəyyənləşdirməlidirlər. Müəllim uşaqlara nəticə çıxartmaq, təhlil və əsaslandırmaq veribsə, Hacı Qaran haqqında situasiya veribsə, deyir müəllim şagirdlərdə tənqid təfəkkürü inkişafına ayrıla bilər. Baxaq görək bu düzgündürmü? Bizim əsaslandırmağımız, nəticə çıxartmağımız, Hacı Qaraya aid öz fikirlərimizi deməyimiz elə ancaq bizim tənqid təfəkkürümüzə aiddir. Müəllim onlarda bunu inkişaf etdirmək istəyir, düzgündür. Müəllim deyir şagirdlərdə şəxsi və sosial məlumatlıq səriştəsini formalaşdırmaq əsas götürüb. Axı bu da uşağın özünü dərk eləməsindən bağlı, özünü anlamasından bağlı. Heç bir nüansımız yoxdur müəllimlər. Ona görə ikimiz səhvdir. Deyir müəllimin deyir şagirdlərə bu meyarı verməkdə məqsədi şagirdlərin düşüncəsini çərçivəyə salmış olur. Yəni şagirdlər güya başqa düşünməsinlər. Xeyr, müəllim əslində şagirdlərin daha geniş düşünməsini, daha geniş tənqid təfəkkürdə olmasını istəyir. Niyə çərçivəyə salmış olsun ki? Müəllim şagirdlərdə deyir, bu meyar deyir şagirdlərdə konseptual bilik formalaşdırır. Bəli, artıq uşaqlar bunu öz sözündən danışır, dərk edirlər, başa düşürlər. Yəni cavabımız B bəndi 1 və 4-dür. Növbəti suala baxaq. Müəllim deyir, sinifin aktiv şagirdlərindən birinin sosial bacarıqlarında, eləcə də emosional vəziyyətində qeyri-sabitlik müşahidə edir. Bunu aradan qaldırmaq üçün şagirdi müşahidə adını alır. Valideynlə əlaqə saxlayır, müəyyən məlumatlar əldə edir, psixoloq yönəldilir. Bununla bağlı deyir, hansı fikir doğrudur? Baxın, müəllim şagirdi izləyir. Deyir, müəllim həmkarı ilə əməkdaşlıq etmək vəzifəsini yerinə yetirir. Etik davranış qaydalarından da ictimai etimad deyir tələbini qoruyur. Yəni müəllim burada deyir ki, müəllim burada valideynlə əlaqə saxlayıbdır. Müəllim burada psixoloqla əlaqə saxlayıb. Müəllim axı burada bir öz həmkarla, bir iş yoldaşı ilə hər hansı bir əməkdaşlıq, düzdür. Psixoloqu götürə bilərik tutaq ki, həmkar, amma burada desəydi ki, ən çox daha doğrusu başqa bir müəllimdən məlumat alır. O zaman daha düzgün olardı, amma yenə psixoloqu da həmkar kimi götürə bilərik. Çünki o da bir müəllimdir. Bir də deyir ictimai etimad. Axı ictimai etimada aid heç bir şey yoxdur müəllimlər bizdə burada. Sadəcə müəllim peşəkar bir müəllim kimi davranır. Şagirdlərin şərəf və ləyaqətini qoruyur.
Deyir müəllim valideynə övladı ilə bağlı informasiya vermək vəzifəsini yerinə yetirir. Müəllim etik davranış qaydalarından peşəkarlıq və fərdi məsuliyyət bəlli, uşağı haqqında məlumat vermək valideynə müəllim bunun vəzifəsidir, məcburdur. Valideyn nə qədər uşağı haqqında soruşursa soruşsun, həmişə əlaqə saxlamalıdır. Yəni valideynlə əməkdaşlıq var, məcburdur, vəzifəsidir, beybəndimiz düzgündür. Deyir müəllim şagirdlərin təhlükəsizliyinin mühafizəsində iştirak etmək hüququ deyir. Hüquq deyil axı. Uşaqların təhlükəsizliyini qorumaq müəllimin birbaşa vəzifəsidir. Eləsə bəndimiz bu da yanlışdır. Qərəzsizlik deyir, yenə yanlışdır. Deyir bəndində müstəqil həyata hazırlamaq vəzifəsini yerinə yetirir. Axı bu da uşağın müstəqil həyata hazırlamaqdan söhbət getmir. Bu da şagirdin təhlükəsizliyi ilə bağlı. Bu da şagirdin həyatınla bağlı nüanslar söhbət gedir. Həmçində ki, müəllim bu daxil loyallığı yerinə yetirmir. Müəllim dedi ki, sizdən peşəkarlığı yerinə yetirirdi. Müəllim öz nüfuzunu deyir, yüksək tutmaq vəzifəsini yerinə yetirir. Xeyr, konfessionallığı da aid deyil. Müəllimlər düzgün cavabımız yuxarıda götürdüyümüz B variantıdır. Axırıncı sualımıza baxaq. Günay müəllimə deyir dərs izahı şagirdlərin yaş xüsusiyyətlərini nəzərə alaraq ilk növbədə keçəcəyi dərs ilə bağlı nümunələr təqdim edir. Bir neçə nümunə təqdim edəndən sonra uşağa suallar ünvanlayır. Yaşını nəzərə alır, sual ünvanlayır, verilmiş sual nümunələrdən hansı nəticəyə gəlmək olar? Şagirdlər müəyyən bir versiya səsləndirirlər. Əksəriyyət düzgün nəticə gələ bilir. Deyir, bu yanaşma ilə uyğunluq təşkil edən cavabı göstərin. Müəllim deyir, tədris ilinin əvvəlində şagirdlər haqqında ətraflı məlumat əldə etmək üçün valideynlərə deyir, müəyyən məzmunlu suallardan ibarət sorğu göndərir. Axı bu müəllim şagirdləri özü deməli, yaş xüsusiyyətini nəzərə alıb bunu deyib. Axı valideyndən soruşmayıb, yanlışdır. Müəllim bölmənin əvvəlində şagirdlərin deyir, bilik və bacarığını üzə çıxarmaq üçün açıq tipli suallar təqdim edir. Xeyr, axı müəllim burada yaşı nəzərə almışdı ancaq. Yaşı nəzərə alıb bu qənaətə gəlmişdi. Müəllim deyir, şagirdlərin daha effektiv öyrənməsi üçün qrup və cütlərlə işə üstünlük verir. Axı bu da elə bir nüansımız yoxdur bizim. Deyir bəndində, müəllim deyir, şagirdləri formativ qiymətləndirmə zamanı şagirdlərin zəif tərəfini müəyyənləşdirərək onlara istiqamətləndirici rəy verir. Bu da şagirdin zəif tərəfindən bağlı heç bir şey yoxdur. Sual ünvanlayır, uşaqlara sual verir, hamıda düzgün nəticəyə gəlir. Axırıncıya baxaq, müəllim şagirdlərə müstəqil şəkildə araşdırması üçün lazım olan bütün resurs və adətlərlə təqdim edir. Müəllim uşağa sual ünvanlayıbdır, deyir ki, uşaqlar hansı nəticəyə gəlmək olar? Uşaqlar da buna bağlı öz fikirlərini müəllimə bildirirlər. Müəllim bu da şagirdlərə resursu nəyə görə verirdi? Resursu da müəllim şagirdə verəndə durub 5-ci sinif şagirdinə 11-ci sinif su verməyəcək ki, bu da müəllim şagirdlərə öz səviyyəsində misal verir. Uşağı müəllim müstəqil həyata hazırlayanda 5-ci sinif şagirdində 11-ci şagird kimi davranmır. Şagirdin yaş səviyyəsini nəzərə alır. Bu da müəllimlə söhbətləri ondan gedirdi. Ona görə düzgün cavabımız Y bəndidir. Bu da olur bizim sizdən ümumi sınaq birimizin düzgün izahı.